Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Haber verdiğimiz kimi şair Çıxatil İsaq qızıya ağır etki üzü verib. Onun 10 yaşlı nəvəsi qəzada vəfat edib. Axşam az Qafqaz İnfo istinadən haber verir ki, sözü gedən hadisə Ələt Astara magistralının 38-ci kilometrində Salyandan keçən hissəsində qeydə alınıb. Belə ki, Nissan və Opel markalı minik avtomobillərinin toqquşması nəticəsində sürücülərdən Axtağın sakini 1987-ci il təvəllüdlü Qasımov Ayaz Zamaloğlu ağır xəsarət alaraq komatoz vəziyyətdə Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Sürücünün oğlu 2014-cü il təvəllüdlü Qasımov Süleyman Ayaz oğlu hadisə yerində ölüb. Az yaşlı qızı Cığatil də xəsarət alıb.